Çok Mən buradan doyacaq. Niyama söz verirəm ki, Niyam istər həc, istər məşədi, istər ümrə, haranı ürək istəsə, onu buradan mən göndərəcəm. Ora. Çünki Niyam imanlı baladır. Niyam Allahını sevir, itayət edir. Allah ona can sağlığı versin. Amin. Xoşqədəm xanım, var ol. Sizin bugünkü gününüz aydın olsun. Sən Müsəlman hər zaman xalqının. Buyur, bax o kişi ki var başda oturub. Can. O səni çox sevir. Mətanəti, bəli, mətanəti mənim atam hədsizə keçən dəfə demişəm, mən hər dəfə bunu təkrar etməyəcəyəm də. Mətanətin səsini. Deyir, xoş qədəm qədər istəyirəm. Bəli, həqiqətən elədir. Bax, inan, xoş qədəm hamısı bir dənə söz deyir. Bilmirəm, haradasa verilişdə səni ağlayan görübdü. Bir də görürəm, yığıb məni. Deyir, ay bala, o mətanət niyə ağlayır? Mən də bilmirəm, hansı mətanətdən söhbət gedir. Deyirəm, kim? Bizim, mən deyə biləm, bacımın qızının adı mətanətdir. Maşallah. Elə bilirəm ki, bizim mətçidir. Deyirəm ki, niyə ağlayır? Nəsə olub evdə, nədir problem? Deyir, nə bilim, mən deyə indi televizorda görürüm. Deyirəm, bizim mətanətdir. Elə bilirəm, bacımın qızı efirə çıxır. Ağladırlar da, evi yoxdur. Göz yaranıb, bir göz gülər, bir göz ağlayar. Sən ağlayan o ağlayır. Sən Allah ağlayan. Mənim atamın qəlbi çox... Məni bütün analar, atalar sevir. Məsəl üçün, o gün bir dənə söz olub, deyir ki, bu efirdən və yaxud həyatda kimsə mətanəti incidər, xalq ayağa qalxar. Ən çox da valideynlər. Baxın, mən ana oxuyanda, ata muğamı oxuyanda, bəzi nankör, ona mən evlat demirəm, üz qarasıları, aparıb ananı, atanı, kimsəsilər evinə qoyub, o muğamlardan sonra ananı, atanı bir daha necə sevdirdimsə, onları necə sevdirdimsə, onları götürdülər, oradan gətirdilər evə, bir daha ana, ata eşqi artdı bunlarda. Yəni, bizi yaradan, xəlq eləyən, Allahdan sonra ikinci varlıq qüvvə olardı. Mən bütün müsəlman...